Mən rayona gedirdim, yolda düşdüm bir xala idi, dərdi açıldı. Dedi ki, dərdin qəlbim, səni sən çox istəyirəm. İ, i̇ki dənə oğlum var. Baladəsi bekaradır, ki, apartmendlər, böyüyə ayağa çıxdı. Dedi, Dedim, nə işdir? Dedi ki, Almaniyada heykəltaraşdır. Dedim, ha, hə, yaxşı işləri varmı? Dedi, hə, da mənim oğlum kimləri qaymıb, fidar da qalım. O vaxt belə normal qarşıyırdım və onun günü bu günümüş bu zarafatın ki, bu gün burada danışıram. Və gülmədim, sadəcə soruşdum ki, kimləri Dedi ki, bax, də bilən, bax sadaləyə. Deməli, eyni şirkət laboratoriyaya da qayıdıb. Madonla nəyi elə mikrofonla səhnədə qayıdıb. Ən <laughs> <laughs> sonda deyir, ki, Ronaldo kimi adamı top dalaca qaçan yerdən çıxıb qayıdıb. <laughs> Yəni deməyəndən belə çıxır ki, Fərdə sən tanınmış adamsan. İstəsən oğul mənimdir deyərəm, gəlibsən münasib yerdə, münasib. Münasib yerdə, münasib qiymətə səni qayırsın, getsin.